Asan Radio 100 FM. Faydalı məlumat dalğası. Sabahınız xeyir, faydalı məlumat dalğasında oynasan davam edir. Studiyada mən, Sənan və həmkarım Kəmalədir. Bakı vaxtı ilə səhər saat 10:10-dur. Və qonağımız var, qonağımız Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutu Qulaq, Burun, Boğaz Xəstəlikləri Kafedrasının əməkdaşı, həmin kafedranın nəzdində fəaliyyət göstərən səs laboratoriyasının və Voice Doctor səs klinikasının rəhbəri, tibb üzrə fəlsəfə doktoru Ramil Həşimlidir. Ramil doktor, xoş gəlmisiniz. Sabahınız xeyir. Sabahınız xeyir. Öncə Dünya Səs Günü ilə bağlı bir qədər məlumat verək. Bu nədir, necə yarandı? Deməli, 16 aprel 1998-ci ildən etibarən ilk dəfə olaraq Braziliyada, Braziliya Qulaq, Burun, Boğaz və Səs Cəmiyyətinin təşəbbüsü ilə Braziliya Səs Günü kimi qeyd olunmağa başlayır. Sonra onu təqib edən 4 il ərzində daha çox Portuqal dilli ölkələrdə qeyd olunur. 2002-ci ildən isə Amerika Qulaq, Burun, Boğaz Cəmiyyətinin artıq qərarı ilə Dünya Səs Günü kimi qəbul olunmağa başlayıbdır. Və 2002-ci ildən etibarən dünyanın bir çox ölkələrində 16 aprel və Dünya Səs Günü kimi qeyd olunur. Onu təqib edən, yəni 16 apreldən öncə və sonrakı günlərdə, demək olar ki, aprel ayı boyunca bir səslə bağlı bir çox tədbirlər keçirilir. Və hal-hazırda bu il artıq dünyanın təxminən 58 ölkəsində 440-a yaxın tədbir keçirilmişdir ki, bunlardan 4-ü də Azərbaycanda olmuşdu. Biz də 3 ildir ki, artıq 2015-ci ildə itibarən həmin, belə deyək, Dünya Səs Günü ailəsinə qoşulmuşuq. Ölkələrin milli koordinatorları var, Azərbaycanı da mən təmsil edirəm bu tədbirlərdə. Və biz niyə keçiririk, niyə keçirilir bu gün, onun barəsində qısaca bir məlumat vermək istəyirəm. Əsas məqsəd səsin həyatımızdakı rolunu bildirmək, bu barədə proqramlar, seminarlar, konferanslar, belə radio, televiziya verişləri, konsertlər keçirərək səsin həyatımızdakı rolunu, səs problemləri haqqında məlumat vermək insanlara, yəni maarifləndirmək. Ramil doktor, səs həkimi kimdir? Səs həkimi, gözəl sualdır, səs həkimi qulaq, burun, boğaz həkimlərinin içindən, yəni otorinolaringologiya ixtisasının içərisindən seçilən və sırf səs problemləri ilə bağlı olan insanlardır. Yəni bunlara foniatrlar da deyilir. Foniatrlar və ya səs həkimləri, artıq voice doctor məfhumu artıq geniş sürətdə bütün dünyada istifadə olunur və səs həkimləri, qısaca desək, səs problemləri ilə məşğul olan, yəni onların diaqnostikası, müayinəsi, müalicəsi ilə məşğul olan qulaq burun boğaz həkimləridir. Səs problemləri deyirsiniz, maraqlıdır. Hansı hallarda səs həkiminə müraciət etməliyik? Çünki problemdən problemə də yəqin ki, fərq var, elə deyilmi? Bəli, burada problemdən problemə fərq var. Səsimiz, ümumiyyətlə bir şey deyim, bizim imicimizin 70%-ni təşkil edir, demək olar ki. Bəli. Bunu siz radio işçilərə daha rahat, daha gözəl anlayırsınız. Bizdə daha çox faizini təşkil edir. Çünki artıq sizi görmədən bəlkə də bir çox insan səsinizdən tanıyır. Bəli. İmicimizin 70% olduğuna görə bu hər halda bunun üzərində ciddi işləməmiz lazımdır. Səsdə problem, yaranan hər hansı bir problem çox ciddi, irəlidə ciddi, əgər vaxtında üstünə düşülməzsə, geri dönməz, hətta cərrahi əməliyyata kimi gətirib çıxardan problemlərə yəni səbəb ola bilər. Bizim ümumiyyətlə kitablarda yazılan, qəbul olunan məsələ, əgər 6 gündən artıq səsimizdə bir problem davam edirsə, 6 gündən artıq, məsələn, bir qışqırdıq və ya bir soyuq oldu, bir hər hansı bir virus infeksiyası oldu, bir səsimizdə bir problem yarandı. Söhbət zaman, səsin batmasından gedir, yoxsa kallaşma deyirlər, bəzən qalınlaşır səsin batması, tamamilə itməsi deyək də, yəni bu tam afoniya, yəni batma məfhumu bu deməkdir, tam batdı. Bəzən, amma məsələn, kallaşması və ya xırıldanması. Bəzən yəni, qripdən sonra pıçıltı ilə danışırıq, olur belə hallar ki, heç danışa bilmirik, danışarkən öskürmək qorxusu olur. Deməli, məsələ belədir, əgər 6 gün dediyim kimi, qalıcı 6 gündən sonra əgər səsimizdəki problem keçmirsə, yəni həmin o xırıltı, kallaşma keçmirsə, mütləq həkimə getməmiz lazımdır. Yəni, belə bir problem var. Pıçıltı ilə danışmaq, ümumiyyətlə, biz o qədər də məsləhət görmürük. Yəni bu cürə bir danışmaq, bu səs tellərinə daha çox pis təsir edə bilər, ziyandır. Nəinki, danışa bildiyiniz tonda danışasınız və ya dodaqla danışasınız, dodaqdan oxuyacaqlar. Yəni, əgər problem varsa, əgər problemin çox erkən çözülməsini istəyirsinizsə, yəni, və əlbəttə ki, səsindən professional insanlar, səs professionallara daha erkən hər halda müraciət eləməlidir, amma dediyim kimi 6 gün biz
maksimum bir zamanda 6 gündən çox olarsa mütləq həkimə getmək lazım olur. Dinləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, biz Dünya Səs Günü ilə bağlı məlumat verdik. Dünya Səs Günü münasibətilə Voice Doctor Səs Klinikası pulsuz səs müayinəsi təqdim edir və bunun üçün sakit otaqda 1-dən 10-a qədər sayaraq səsinizi yazıb 051-514-6845 WhatsApp nömrəsinə göndərməyiniz kifayətdir. Voice Doctor Səs Klinikası həkimləri tərəfindən analiz olunaraq səsində problem olan xəstələr tam pulsuz müayinə olunacaq ki, bu da Asan Radioya Oyanasan verilişinə özəl bir kampaniyadır. Qoşula bilərsiniz, WhatsApp nömrəsini bir daha xatırladıram. 051-514-6845 nömrəsinə 1-dən 10-a qədər sayın, səsinizi yazın və göndərin, daha sonra səsinizi müayinə edin. Bakı vaxtı ilə saat 10-15-də davam edəcəyik. Sabahınız xeyir, oynasan davam edir. Bakı vaxtı ilə səhər saat 10:18-dir. Biz bugün səsdən danışırıq. Dünya Səs Gününə toxunduq və qonağımız var. Qonağımız Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutu Qulaq, Burun, Boğaz Xəstəlikləri Kafedrasının əməkdaşı, həmin kafedranın nəzdində fəaliyyət göstərən səs laboratoriyasının və Voice Doctor Səs Klinikasının rəhbəri, tibb üzrə fəlsəfə doktoru Ramil Həşimlidir. Mən bir də xatırlatmaq istəyirəm yeni qoşulan dinləyicilərimiz üçün. Bu gün Asan Radioya özəl bir kampaniya var. Qonağımız bu kampaniyanı təqdim edir. Dünya Səs Günü münasibətilə Voice Doctor Səs Klinikası pulsuz səs müayinəsi təqdim edir. Bunun üçün siz sakit otaqda 1-dən 10-a qədər sayırsınız, səsinizi yazıb WhatsApp nömrəsi ilə göndərirsiniz və nömrəni qeyd edirəm 051-514-6845 nömrəsi. Voice Doctor Səs Klinikası həkimləri tərəfindən səsiniz analiz olunacaq və əgər problem varsa xəstələr tam pulsuz müayinə olunacaq. Səslə bağlı çox maraqlı məqamlar açıqlayırsınız. Düzü radionun özü üçün də maraqlı bir məqamdır səs. Ona görə də istəyirəm bu suala aydınlıq gətirək. Səs müayinəsi necə həyata keçirilir və kimlər daha çox səs problemi yaşayır? Səs müayinəsi ümumiyyətlə, yəni səsimizdə bir problem varsa və ya yoxsa, yəni iki cür əsas müayinə olunur. Yəni bir səs tellərimiz müayinə olunur, qırtlağımız və bir də səsimiz müayinə olunur, yəni səsin analizi aparılır. Səs tellərinin müayinəsi bildiyiniz endoskoplarla artıq, yəni ki, müayinə olunur, yəni bərk, sərt və ya yumşaq endoskoplarla və biz səs tellərinin hal-hazırda ən mükəmməl müayinə üsulu laringostroboskopiya deyilən üsuldur. Laringostroboskopiya bu zaman, yəni bizim səs tellərimiz çox qeyri-adi, mürəkkəb bir quruluşa malikdir, yəni mürəkkəb bir fəaliyyəti var. O fəaliyyəti dəqiq görmək üçün, yəni bizim səs tellərimizin laringostroboskopiya deyilən bir üsul var ki, onunla müayinə edir. Yəni səs tellərinin belə deyək, saniyənin bir neçə hissəsində olan hərəkəti izləyirik və hər hansı bir problem varsa bunu üzə çıxarıq. Bu orqanik bir problem varsa və ikincisi də səsin müayinəsi olunur. Yəni səsimiz yazılır, xüsusi kompüter proqramları vasitəsilə səs analiz olunur, yəni akustik analiz olunur və səsin parametrləri yoxlanılır. Problem var mı, yoxmu? Səsimizi bunsuz da müayinə edə bilərik. Biz yəni heç bir problem proqram olmasa əlimizin altında və ya həkimə getməsək belə özümüz eləyə bilərik. Adi bir məsələn burada belə deyək, fürsətdən istifadə edib bir müayinə üsulu deyim. Ən çox və bizim də çox güvəndiyimiz bir müayinə var. Yəni sığ-zığ nisbəti deyirik. Bu nə olur? Normal bir tənəffüs, nəfəs alırıq, normal. Sonra hava qutarana kimi sığ səsi deyirik. Və saniyəni ölçürük, neçə saniyə oldu, davam elədi. Ondan sonra zığ səsini eyni ilə analoji olaraq zığ səsini ölçürük. Yəni nəfəs alırıq tam, sonra hava qutarana kimi zzz deyirik belə. Bunu da ölçürük və bunun nisbətinə baxırıq, bu zamanın nisbətinə. Sz nisbəti 1.4-də kimi olarsa, bu normal deməkdir, yəni səsimizdə heç bir problem yoxdur deməkdir. Artarsa, artıq burada səs tellərimizdə problem olmasın. 1.14 burada nədir, mən tam başa düşmədim. Sz saniyəsinin zz saniyəsinə bölünməsi, elə mi? Bəli, sz saniyəsinin müddətinin... Bölünməsi, yox, çıxılması. Yox, yox, bölünməsi. Yəni, sız saniyəsinin zamanının zız saniyəsinin zamanında olan bir nisbəti. Yəni ki, bunu bölürük və zamana baxırıq. 1.4. Yəni, bərabər və ya maksimum 1.4 olarsa, o zaman biz problem oldu, yoxdur deyirik, amma yox, artarsa bu zaman problem biz var. Biz bunu praktik şəkildə sənanın üzərində eləyə bilərik mi? Eləyə bilərik. Dərindən nəfəs alıram. Dərindən nəfəs alırsınız, gözü olur, abdominal nəfəs alırsınız, yəni bunu bilirsiniz. Diyafraqma səsi. Bəli, sı səsi deyirsiniz sonra kimi, amma bu saniyəni ölçməmiz lazımdır.
Ben saatimi ölçerim. Saniye ölçürük. Aha. Ölçürük, saat önümüzde var. Saat var. Aha. Ben başlayayım. Buyur sana. Telesmeyeyim. Efir var, radyoda efir var. Yani yeni koşulanlar elə bilməsinlər ki, efir dəyişmək yoxdur. Biz Sənanın hal-hazırda səsini ölçürük. Səsinin normal olub-olmadığını ölçəcəyik. Mən elə gəl ki, biz bugün buradayıq, elə mi? Buradayıq. Hesablayırsınız siz? Baxın ben. Mən fürsətdən istifadə edib dinləyicilərim üçün qeyd edə bilərəm ki, səsinizi sakit otaqda 1-dən 10-a qədər sayaraq yazıb 051-514-6845 nömrəsinə göndərməyiniz kifayətdir. İndi zığını eləyəcəyik. Onda danışa da bilməyəcəm. Biraz nəfəs alsın. Çünki sonra zığını. Elə bəli, eyni şeydir. Ən uzun müddətli eləyirik, ya necə? Yox, yəni aldığımız nəfəsin maksimum çıxardaq. Gəlin belə eləyək. Zığını eləməyək. Sadəcə deyək ki, bu oldu 40 saniyə. Z oldu tutaq ki 30 saniyə. 30 saniyə 40-30-a böldük. 40-30-a. Zığını yəni z-yə bölürük. Təxminən 1.3 eləyir. Bəli, 1.3 eləyir. Normal deməkdir yəni. Yəni evdə də hər kəs bunu öz üzərində eləyə bilər. Bəli, bunu rahat eləyə bilər. Bəli, burada bir problem yoxdur. Bəs yaxşı doktor, səsimizdə hansı dəyişikliklər bizi daha çox qorxutmalıdır? Ümumiyyətlə səs problemləri 3 yerə bölünür əsas. Yəni biz həkimlər müayinə edən zaman 3 yerə bölüyük problemləri. Bir, orqanik problemlər, yəni orqanik problemlər nədir? Bu səs telinin özündə və ya qırtlağımızda, yəni qırtlağı ingilis dilində ədəbiyyatda səs qutusu deyilir, yəni bizim səsimizin çıxdığı hissə. Burada hər hansı bir problem olarsa, yəni səs telimizin üzərində hər hansı bir yeni törəm olarsa, xoş və ya bəd xəstəlik, yəni polip ola bilər, kist ola bilər, düyünlər ola bilər və ya fərqli bir törəmələr ola bilər. Bu zaman biz buna orqanik problem deyirik. Yəni orqanın özündə bir problem var. Bu zaman səsimiz daha çox xırıldaya bilər. Yəni səsdə müxtəlif bir disfoniya dediyimiz xırıltı əlamətləri ola bilər səsdə. Kallaşma ola bilər, səsin gücü zəifləyə bilər. Bundan sonra funksional problem ola bilər. Funksional nədir? Səs tellərimizə baxan zaman qırtlağımız müayinədə ideal vəziyyətdədir görsənir. Yəni heç bir problem yoxdur. Orqanik. Amma səsimizdə problem var. Yəni səhər-səhər siz durursunuz, işə gəlirsiniz, çox gözəl danışırsınız, hər şey problem yoxdur, hər şey gözəldir. Amma günortadan sonra artıq danışa bilmirsiniz və ya danışmaq istəmirsiniz artıq. Gücdən düşür. Bu funksional problem. Yəni səs tellərini işlədən əzəllərin funksiyasında bir problem yaranır. Bu funksional bu zamanda dediyim kimi səsin daha çox tonunun düşməsi, gücsüzlüyü ola bilər. Əhval-ruhiyyə də təsir eləyir səsə. Yəni bizim dedik ya imicin 70%-i. Yəni bütün bədənimiz, bütün və psixoloji auramız, ümumiyyətlə, vəziyyətimiz tamamilə səsə təsir edir. Və üçüncü də nevroloji problemlərdir ki, burada daha çox sinirlə bağlı problemlər olur. Burada yenə tənəffüsdə problem ola bilər, səsdə problem olar və ya çeçəmə dediyimiz, yəni maye qəbulu zaman boğulma, yəni mayenin qırtlağa düşməsi ola bilər. Doktor, aparıcılar və xüsusən də aktyorlar arasında formalaşmış belə bir səs var. Məxməri səs deyilər, barxtını səs belə. Məxməri səs deyilər və bəzən soruşmadan, bilmədən məsləhətlər görürlər ki, Təbii Səhiyyə Nazirliyi xəbərdarlıq edir ki, siqaret çəkmək bizim sağlamlığımıza ziyandır, amma siqaret çəkdiyiniz zaman səsiniz daha məxmər olacaq, daha xoşa gələn olacaq. Amma bunun nə qədər tibbi cəhətdən təsdiqi var? Deməli, səsin bir nömrəli düşməni siqaretdir. Yəni, belə deyir. İkincisi yoxdur, bəli. Yəni, ilk bir nömrəli düşməni siqaretdir. Yəni siqaret çəkə-çəkə və ya qəlyan çəkə-çəkə və ya başqa yəni üsullar da mən eşitmişəm. Bunları istifadə edərək səsi məxmərləşdirmək olmaz. Bəli, bu məsləhət deyil, çünki siz bu gün onu eləyə bilərsiniz, səsinizin tonu dəyişə bilər, fərqli çıxa bilər, daha belə cəzbedici ola bilər, amma 10 il, 15 il sonra çox ciddi problemdən və Allah qorusun, yəni səs tellərində xərçəngə kimi gətirib çıxa bilər. Yəni çox geniş yayılıb hal-hazırda təəssüf ki, bu xəstəlik və əsas səbəbi də siqaret. Siqaretə ehtiyac yoxdur, yəni səsi məxmərləşdirmək üçün xüsusi səs terapiyası üsulları var, yəni səs üsulları var, səs terapiyası üsulları, səsi hal-hazırda biz qalınlaşdıra bilirik, incəldə bilirik, yəni bu çox rahat sürətdə istifadə olunur, həm terapevtik olaraq, yəni xüsusi məşqlərlə, həm də cərrahi əməliyyat icra edərək olur. Onda bizi dinləyən aktyor və aparıcı olmaq istəyən gənclərə və xüsusən də elə bizim kolleqalarımıza səslənirik. Gəlin, siqaret çəkməyək. Bir səsinizi əməliyyat etdirməmişsiniz, gedin səsinizi eləməyək bunu. Doktor Ramil Həşimlinin qəbulunda olaq, o bizə normal şəkildə səsi necə məxmərləşdirmək və xoşa gələn etmək yollarını açıqlasın. Bir sualım da var, ən çox səsi batan insanlar kimlərdir?
Siz de kimlerdir? Evdar kadınlar. Yok, bu haram biliriz. Yok, bence bu müəllimlerde olabilir. Daha çok danışan, kışkıran, daha çok stres geçiren, hatta evdar kadınlar evdar da buna aid edilir. Eğer uşaq büyüdürsə olabilir yani. Demeli, bizim Azerbaycan'da apardığımız bir araştırma var. 1011 ses hastasının üzerinde aparmışıq. Statistik bir araştırma. Yani sırf sesimde problem var deyip peçime gelen insanlar arasında en çok sesi batan, yani sesinde problem yaşayan insanlar evdar kadınlardı. Bəli. Çünkü evdar kadınlar hem hayat yoldaşlarına kışkırırlar, hem evladlarına kışkırırlar. Çok danışırlar. Bəzən qaynanalarına kışkırırlar, bəzən evde hiç kim olmayanda əsəblərini yenə kışkırarak geçirirlər. Yok, serialda burada... Yani, bak, burada mesele nedir? Bu dediğinizde bir həqiqət var. Ses probleminin esas yaranma səbəbi sesden yanlış istifadədir. Çobut istifadədir. Yani kışkırmaq. Yani biz qışqırarsan belə bir şey deyim də, səs tellərimiz, qadınların səs telləri, səsin əsas tezliyi deyilən bir məfhum var. Yəni bu kişilərdə fərqlidir, qadınlarda fərqlidir, uşaqlarda fərqlidir. Bu bir sayda səs tellərinin hərəkət sayıdır. Yəni dalğa var orada, bir dalğanın sayı. Bu qadınlarda 180-in üzərində olur, kişilərdə 150-yə kimi, bəzən 180-ə kimi ola bilər. 180-in üzərində olan, deyək ki 180-dən 300 arası olması normaldır. Amma biz qışqıran zaman bunu həm sərt sürətlə bir-birinə vırıq səs tellərini, eyni zamanda bunu da artırırıq sayı və bu problem yaşayırıq. Doktor, mənə bir maraqlı olan məqamlardan biri odur ki, məsələn, Akademik Milli Dram Teatrının səhnəsində aktyor Nurəddin Mehdixanlı pıçıldayanda zalın ən arxasında eşidilir. Və bu adam qışqıra da bilir, yəni müxtəlif... Ya da Əminə Yusif qızı sakit səslə şeir deyəndə, zalın o biri başında o şeirin istənilən çalarını işləmək mümkündür. Buna necə nail olmaq mümkündür? Sadəcə məşqlərlə bunu əldə eləmək mümkündür, yoxsa bu Allah vergisidir? Yo, həm Allah vergisi, yəni bir xüsusi insanların biz bunu dana bilmərik artıq, səs tonu fərqlidir. Mən məsələn, içəyə girəndən Sənan qardaşımızın səsinin fərqli olduğu bir tonu olduğunu hiss elədim. Yəni, həmən hətta demək istədim, vaxt olmadı. yəni, radioda həqiqətən də herhalde dinləyənlərin çox xoşuna gələn bir səs var. Belə deyək də, bir kişi səsi. Yəni, belə deyim, hal-hazırda herhalde axtarılan bir səsdir o. Bu bir Allah vericisi. Yəni, bir səsinin özünün bir tembiri, deyək ki, fərqli. Amma eyni zamanda həmin səsi daha da gücləndirmək olar, daha da bir eşidilən... İdarə etməyi öyrənmək. Bəli, bəli, səsi idarə etmək çox rahat bir şeydir. Bunu sırf məşqlərlə eləmək da rahatdır, mümkündür. Çox maraqlı mövzudur. Söhbətimiz yekunlaşır yavaş-yavaş və sonda kampaniya ilə bağlı məlumatımız var. Bir daha dinləyicilər üçün xatırladaq. Dünya Səs Günü münasibəti ilə Voice Doctor Səs Klinikası pulsuz səs müayinəsi edir. Onu əldə edə bilərsiniz. Bunun üçün sakit otaqda 1-dən 10-a qədər sayırsınız və səsinizi 051-514-6845 bir daha təkrar edirəm. 051-514-6841 WhatsApp nömrəsinə göndərməyiniz kifayətdir ki, Doktor Voice Səs Klinikası həkimləri tərəfindən analiz olunaraq səsinizdə problem olan xəstələr, səslərində problem olan xəstələr tam pulsuz müayinə olunacaqlar. Və Doktor Voice Doktor Səs Klinikasının rəhbəri, tibb üzrə fəlsəfə doktoru Ramil Həşimli bizim qonağımız idi, səsdən danışırdıq. Asan Radio 100 FM. Faydalı məlumat dalğası.